Salam dostlar, biz indi ikimizə video çəkirik, bir-birimizə əmrlər veririk, bir-birimizə verdiyi əmrləri yerinə yetiririk. Gəlin indi oyuna başlayaq. Birinci mən asıram, gördüyünüz kimi. Burada yazılıb ki, suyun içinə duz tök və iç. Mən indi bu duzu tökürəm içinə. Döktüm bu qədər. İçini belə edib qarışdırıram. Və gördüyünüz kimi çox acı oldu. İndi gördüyünüz kimi yanımda oturan qardaşımdır. İndi qardaşım açır. Buraya yazıb ki, 10 quruq qaç. Belə çəkirik, belə 10 quruq qaç. Gördüyünüz kimi qardaşım da qaçdı. İndi mən açıram, görək burada nə yazılıb. Burada yazılıb ki, 1 çay qaşığı limon iç. Burada limonumuzu da qoymuşuq. Hazırla. İndi limon içəcəm, görək dadı nətərdir. İndi məndə qutardı dostlar. İndi qardaşım açır. Qardaşımda nə yazılıbsa. Hərəmiz 2 dənə çəkmişik. O 2 vərəqdə istədiyimiz sözləri yaza bilərik. 10 dənə jimbur yazdıq bura dostlar. Gördüyünüz kimi. İndi 10 jimbur. Videonun axırına gəlirik. Siz orada kanala abunə olun və like işarəsini basın ki, bütün videolarımıza baxa bilərsiniz. Sağ olun.